Seyyidül İstiğfar, ən fəzilətli bağışlanma duası. Allahümme ente Rabbi la ilahe illa ent. Xalaqtəni və ana abduk və ana ala ahdike və va'dike məstəta'd. Əuzu bike min şerri ma sana'd. Əbu'u leke bi ni'metike aleyh və əbu'u bi zenbi fəğfir li فإنه لا يغفر الذنوب إلا أنت. Allahım, sən mənim Rəbbimsən. Səndən başqa ibadətə layiq haqq məbud yoxdur. Məni sən yaratdın və mən sənin qulunam. Gücüm çatan qədər sənə verdiyim əhdə və vədə sadiqəm. Etdiklərimin şərindən sənə sığınıram. Mənə verdiyin neməti etiraf edirəm və günahımı boynuma alıram. Məni bağışla. Şübhəsiz ki, günahları yalnız sən bağışlayırsan.